Salam, hər vaxtınız xeyir olsun. Bu gün bağdan yığdığım qaysılardan pastil hazırlayıram. Yəni qaysı lavaşana turşudur. Çox dadlı olur. Müxtəlif ət yeməklərində, qutab, kebab yanında və ya ət qızartması yanında çox dadlı olur. Bizdə uşaqlar onu elə-belə də sevinirlər. Elə səhər tezdən qaysıları yığmağa başladım. İstidən qaysı o qədər yetişib ki, elə əl vuran kimi tökülməyə başlayır qarışmız yığılır qoyusu ilə yaxşı yııla və yub tumunu təmizləmək lazımdır. Bəziləri bunu tumlu da eləyirlər, amma tumun acısı çıxır. Ona görə mən də tumunu əvvəlcədən çıxarıram. Bu daha rahatdır. Qazana yığıb düşməyə qoyuram. Çox tez bişir. Zövqə görə bir az duz, bir az şəkər tozu əlavə edirəm. Məndə qayçılar turş olduğu üçün şəkər tozunu biraz artıq əlavə elədim. Çox tez bişir. Yəni çox tez, əzilən bir meyvədir. Blenderlə əzirəm. Bunu aş süzgəndən də və ya ota ki, ələyədən də keçirdə bilərsiz. Elə ən asandır blendərdir. Bizə belə listlər, padnos lazım olacaq. İçərisini yağlamıram. Adi qaydada soyuq su ilə yaxalayıram nə yağar, nə də ki yağlı kağza ehtiyac yoxdur. Çox rahatlıqla quruyub qopur. Belə sulayıram içini və soyuq halda hazırladığım ə, əzilmiş qayısı turşusunu qişləri əlavə eləyirəm. Yayırıq, çox da nazik olmadan yayıram, çünki quruyanda çox nazilir. Və 2 gün günəş altında quruyur. Belə günəşin altına qoyuram. Mütləq günəşdə yüngül olmalıdır küləyli havada, yəni toz torpaq olanda mütləq yığıb evə qoymaq lazımdır. Mənim turşularım 2 günə qurudu. Artıq hazırdır. Bıçaqla bir tərəfindən biraz boşaldıram ki, çevirib qopatmağa rahatlıqla qopsun. Gördüyünüz kimi çox asanlıqla, rahatlıqla listdən ayrılır. Yəni yağa ehtiyac yoxdur. Yağ dadını dəyişir. Bir təhər dad gəlir. Buna görə mən yağdan istifadə etmirəm. Belə büküb stritçə bükə bilərsiniz və ya bütün qırını salofanlarda saxlaya bilərsiniz. Mən bəzsini bankada saxlayıram. Daha yumşaq qalır, yəni qurumur, dadı da dəyişmir. Görsüz çox asanlıqla istərdən qopur. Bəzsini doğrayıb banka yığıram. Ağzı bağlı şəkildə daha yumşaq qalır. Çox rahatlıqla da götürüb işlətmək olur. Görsüz necə nazik alınmış, hətta tadnosun bəzəyi də qalib üzərində. Doğranmış halda olanda uşaqlar da rahatlıqla götürüb yeyə bilirlər. Hazırlayan hər kəsə indidən uğurlar, sağ-salamat işlədin. Kanalı izləməyi, videoları bəyənməyi unutmayın. Sağ olun, sağlamlıqla qalın.